Salam, hər vaxtınız xeyir olsun. Yeni gündə yeni vlogla xoş gördük hər birinizi. Bugünkü vlogum demək olar ki, ancaq mətbəxtdə olmuşam. Biş-düşlü bir gün keçib. Hazırladığım yeməklərdən belə, yəni hərəsindən biraz seçiş edib sizlər üçün paylaşım edirəm. İlk öncə belə evə lazım olanları almışdım. Onları yerləşdirəcəm. Xəmir yoğurmuşam. Çörək bişirəcəm. O mayalana, yəni xəmir mayalanana qədər paltaryona da işə salacam. Yuyulsun paltarlar, rəngli paltarlar var, onları yuyulsun. Sonra günortaya yemək hazırladım, ləvənci etdim. Belə bütün günümü həm günorta yeməyin, həm axşam yeməyini yanında hazırlamışam. Yəni hərəsinin biraz da qısa da olsa sizlər üçün çəkiş edib paylaşım edirəm. Sizlərə xoş izləmələr olsun.
Və belə günün sonuna gəldik. Axşam yeməyini hazırlayıram burada da. Sup edirəm axşam üçün. Biraz yumurta yeməyindən qalmışdı, biraz da sup edirəm içilsin deyə. Xəmir mayalandı, çörəyi bişirdim, paltarlar da yuyuldu, pəsərdim, çox gözəl hava var. Həyətdə də uşaqlar həyətdə oynayır, dərsdən gəlib oynayırlar. Sonra yeməyi, yumurta yeməyində ləvəncini hazırladım, bişdi yeməyimizi yedik, qabları yudum. Sonra toyuq kəsmişdik, təmizləmişdik anayla birlikdə, ütmüşdüm. Yəni tüklərini mən ütürəm, xırda tüklərini ütdüm, sonra isə doğradım, yerləşdirdim buzluğa, öz həyətimizdə saxlayırıq toyuqları. Belə, axşam yeməyinə də supu hazırladım, bişdim və videonu burada da sonlandırım. Videonu izlədinizsə, izləyib bəyəndinizsə, bəyən işarəsi qoyub abunə olmağı unutmayın. Sizin dəstəyiniz, bəyəniniz mənim videolarımın önə çıxmağında böyük əhəmiyyət daşıyır. Bunun üçün öncədən hər birinizə təşəkkür edirəm. Sağ olun, sağlıqla qalın.